kamillik dövrüdür. Yaradıcılığımız da kamillik dövrüdür. Ve 70'e zən insan bütünlükdə yaxşı, yaradıcılığın yaxşı dövrüdür. Ne mənada yaxşı dövrüdür? Yəni həm deyək ki, hisslər coşkun olur, biraz sönmür hisslər. Və həm də ki, ağıl, təfəkkür və təcrübə və s. Belə deyək ki, böhranlı günlərim az qalır. 70'dən sonra fikir dolur. İkinci gənclik başlayır. Yox, fikir dolur. 70'dən sonra fikir dolur. Deyək ki, haradasa bəlkə də poetik tapıntı dolur, amma o hisslər, o coşğunluğu olmur. Mən bunu baxıram da bizim bir çox şairlərimizin yaradıcılığında mən bunu müşahidə eləmişim. Baxırsan ki, dərin məzmunlu şeirlər 70'dən sonra yazılır. Amma 50'de, 60'a zəmdən şehirlərdəki o duyğu, o his biraz zəifləyib. Təbrik edirəm, çox şad oldum ki, mən də burada iştirak eləyirəm.